Sənə A Parkda gözəl bir dənə ev çıxartmışam satışa, qardaş. Bax, birbaşa buzlu okeana baxın. Göstər oranı, görürsən, mənzərəyə bax. Keçərsə mənzilin daxilindən tanış edim. 62 kvadratdır, 79 min manata satışa çıxarılıb, dəyərli izləyicilər. Gördüyünüz kimi bura mənzilin qonaq otağıdır, eyvandan çəkilişə başladı və qonaq otağımıza da kifayət qədər genişlikdədir. Bu hissədə mətbəximiz yerləşir. Təcillə hamısını göstər. Bax qardaş, bura mətbəx hissəsidir. Mətbəx mebelinə qədər yığılıb. Götür, al, ver kirayə, ayda 400 manata qazanc əldə elə. Və burada isə bizim yataq otağımız yerləşir, dəyərli izləyicilər. Burada indi xırda para əşyalarımız da var. Bu əşyalar da hamısı mənzilin daxilində qalacaq, qiymətə daxildir. Kondisionerinə qədər varımızdır. Dəyərli izləyicilərim, A Park yaşayış kompleksində yerləşir, yerləşmə yeri və keçək isə mənzilin giriş hissəsi ilə tanış edeyim. Burada mənzilin giriş hissəsidir. Girişdən düz koridor, koridordan isə bax, bu başda belə bir sanitar qovşağımız yerləşir və otaqlara bölünür. Dəyərli izləyicilərim, Xırdalanda A Park yaşayış kompleksində yerləşir. 17 mərtəbəli binanın 12-ci mərtəbəsində 62 kvadrat 79 min manata təcili əlaqə saxla, bu ev sənə qismət olsun.